Bəli, Azərbaycanın təşəbbüsü ilə həyata keçirilən Cənub qaz dəhlizi vasitəsilə Azərbaycan qazı Avropaya çatdırılır. Gələcəkdə tranzitin coğrafiyasının daha da genişləndirilməsi istisna edilmir. Türkmenistan qazının da dəhliz üzərindən Trans-Xəzər boru kəməri ilə daşınmasının təmin edilməsi ilə Azərbaycan təkcə ixrac deyil, həm də tranzit edən ölkəyə çevriləcək. Cənub qaz dəhlizinin məqsədi Şahdəniz qaz kondensat yatağının istismarının ikinci mərhələsinin işlənməsi. Bu zaman hasil ediləcək təbii qazın genişləndirilən Cənubi Qafqaz qaz boru kəməri, TANAP və TAP vasitəsilə ilkin olaraq Türkiyə və Cənubi Avropaya ixracını təmin eləməkdir. Boru xətti ilə Azərbaycan təbii qazı çox mürəkkəb coğrafi məkanlardan, hündürlüyü 2500 metr olan dağlardan, dənizin 800 metrə qədər dərinliyindən keçərək 3500 kilometr məsafə boyunca nəql edilir. Layihənin əsas məqsədi Avropaya qaz tədarükünün təhlükəsizliyinin təmin edilməsi və bazarın şaxələndirilməsidir. Cənubi Qafqaz boru kəməri Azərbaycanda başlayır. Gürcüstan üzərindən qazı Azərbaycandan Şahdəniz yatağından Türkiyə qədər gətirir. Türkiyədə Türkiyənin ərazisindən tam olaraq keçən TANAP boru kəməri qazı Avropa sərhədlərinə, Türkiyənin Avropa sərhədinə qədər gətirir. Avropada isə TAP boru kəməri Yunanistan, Albaniya və Adriatik dənizinin dibi ilə İtaliya qədər nəql edir. 2020-ci ilin sonuncu günündə biz Avropa bazarına birbaşa çıxışı əldə etdik. Bu tarixdə bir ilk idi, ilk dəfədir ki, Azərbaycan qazı Avropa bazarına daxil olmağa başladı. Azərbaycan qazı artıq Avropa İttifaqının 3 ölkəsinə, İtaliya, Yunanistan və Bolqaristana çatdırılır. Ötürücülük qabiliyyəti 16 milyard kubmetr olan dəhlizin tutumunun 2 qat artırılması planlaşdırılır. Cənub qaz dəhlizi artıq Avropaya illik 10 milyard kubmetr qaz çatdırmaq gücündədir. Maksimum ötürücü gücü ilə işləyir və bu il ərzində biz ilə Avropaya təxminən 10 milyard kubmetr, bəlkə də biraz çox qazın çatdırılmasını nəzərdə tuturuq. Türkiyə bazarına illik 6 milyard kubmetr cənub qaz dəhlizi ilə çatdırılır. Əlavə olaraq bizim başqa bir boru xəttimiz var, Türkiyə qədər, yəni Ərzuruma qədər olan xətt. Onunla da Türkiyə əlavə qaz həcmləri nəql olunur. Bu layihə üzərində hazırda zərurət kifayət qədər artmaqdadır. Avropa İttifaqı ölkələri Rusiyanın Avropaya qarşı qaz təzyiqinin aradan qaldırılması məqsədi ilə də alternativ yolların tapılmasına önəm verirlər və bu qəbildən də İran, Qətər, eləcə də Azərbaycan qazı son dərəcə əhəmiyyətlidir və bu qazın da realizə olunması üçün məhz TAP üzərindən prosesin həyata keçirilməsi nəzərdə tutulur. Bu boru kəmərlərinin deməli ötürücü qabiliyyəti mütləq şəkildə kəmərinin özünün əhəmiyyəti qədər də, belə deyək, 2 qat əhəmiyyətlidir. Nəzərə alsaq ki, bu boru kəmərlərinin hər birinin perspektivdə artırılma imkanları vardır. Cənub qaz dəhlizi təkcə iqtisadi deyil, həm də siyasi iqtisadi layihədir. Azərbaycan bununla Avropada, eləcə də qlobal arenada mövqeyini möhkəmləndirir. Azərbaycan qazının idxalçıları üçünsə Cənub qaz dəhlizi öz enerji təchizatını şaxələndirmək rəqabəti təmin eləyəcək. Bu dəhliz vasitəsilə Avropa İttifaqı Rusiyadan asılılığını minimallaşdıracaq.